B variantı 73 nömrəli test nümunəsi. Sual belədir. The underlined pronoun they refers to. Altından xətt çəkilmiş they əvəzliyi istinad edir nəyə? Yəni biz mətn parçasına baxmalı, burada verilən they əvəzliyinin nəyi ifadə etdiyini müəyyən etməliyik. Gəlin həmin cümləni mətndə tapaq. So many young couples traveled to a small village in Scotland and they got married there. Beləliklə bir çox gənc cütlüklər Şotlandiyanın kiçik bir kəndinə gedir və onlar orada evlənirdilər. Ailə həyatı qururdular. Gördüyümüz kimi burada they onlar əvəzliyi verilmişdir və bu əvəzliyi cümlədə verilən young couples sözünün əvəzində işlənmişdir. Və deməli, doğru cavabımız 73 nömrəli test nümunəsində C bəndi olacaqdır.